Paytaxtın Suraxanı rayonunda zıx yolunda yanğın hadisəsi baş verib. Hərəkətdə olan BMW markalı avtomobil qəflətən alışıb. Maşının yandığını görən sürücü avtomobili saxlayıb və alovu söndürməyə çalışıb. Sürücüyə yoldan ötən vətəndaşlar da yardım etməyə başlayıblar. Əraziyə daha sonra Fövqəladə Hallar Nazirliyinin əməkdaşları cəlb ediliblər. Yanğın söndürülüb, alovun avtomobilin digər hissələrinə keçməsinin qarşısı alınıb, fakt araşdırılır.